Allah canın sağ eləsin, Allah ömür versin bizim çox gözəl şairimiz Əlövsət Savdaş bir məclisdə qəşəng şiirlərindən, gözəl ürəyə yatan o böyük sözlərindən deyir. Bir nəfər sonradan görmüş, sonradan tapmış, dünyanın hər zövqündən, hər ləzzətindən məhrum olan biri gəlir, deyir ki, sən bu boyda şiirlər deyirsən, belə sözlər səsləndirsən, sənin heç nəyin yoxdur. Amma sən mənim sürdüyüm maşının qiymətini bilirsən, heç olmasa. Onda Əlövsət müəllim deyir ki, gəl sənə bir şiir deyim, qulaq as. Deyir ki, sərvətlə növünmə, sən mənim canım. Bədəsil görəndə qaralır qanım. Qohuma, qardaşa, yoldaşa yanım. Səndə bir belədir, məndə bir belə. Nə çoxdur nəfsinə qulun qədəri, dəyərin olacaq yolun qədəri, mənasız sərvətin pulun qədəri, səndə bir belədir, məndə bir belə. Şərik axşamımız, sabahımız var, haqqın dərgahında pənahımız var, sənin də mənim də günahımız var, səndə bir belədir, məndə bir belə. Çağlayır çeşməmiz, axır çayımız, ötür günlərimiz, keçir ayımız, deyirlər fərqlidir duyğu payımız, səndə bir belədir, məndə bir belə. Tapanda qədrini biləsən gərək, ayaqlar altına atılmaz çörək. Hay bədbaxt, hay bədbaxt, sinədə döyünən ürək. Səndə bir belədir, məndə bir belə. Səndə bir belədir, məndə bir belə. Allah böyük ürəkli insanları var eləsin. Əsgər qardaşım, bütün